Buyurun, özünüzü təqdim edin. Hüseynov Rafiq Hüseynoğlu, 1984-cü təvəllüdlü. Siz hazırda hara vətəndaşsınız? Sumqayıt vətəndaşıyam. Sumqayıt vətəndaşı. Bura indi hazırda xəstəxanada, Sumqayıt. Siz burada niyə yatırsınız? Bak, burada niyə yatırsınız? Mən burada yatmamın səbəbi 9 aylı orta məktəbin direktoru və qətlanımın zubatımdır. Necə? Bir də təkrar edə zəhmət. Mən burada yatmağımın səbəbi 9 aylı məktəbin direktoru Həqiqət xanımın zubatımdır. Həqiqət xanım məktəbin direktorudur. Hə. Sizi necə yəni günahkardır, nə deyil? O belə günahkar, mənimlə heç bir şey eləmiyor. Sadəcə o belə günahkardır ki, mart ayının 14-ü, 15-i idi, mənə yanına çağırdı. Bundan qabaq, mən özüm 15 ildir qaynaqçıyam. Orada işləyirəm. Məktəbdə yox, məktəb ərazisində evimiz var, orada həyətdə balaca yerim var, işləyirəm. Mart, yəni bu 2018-dən gəlir. Bəli, 2018-dən söhbət gəlir. Orada işləyirəm və o məktəbin 40 stollarda, 6 stollarda, qabaq stollarda mən düzəldirdim, şagirdlərdə pullarını verirdilər. Günlərin bir günü direktor mənə çağırdı, getdim otağıma. Günləri bir gün dedikdə... Hardasa, yenə deyirəm, mart ayının 13-ü, yoxsa 14-ü belə. Təqribən, 13-14-ü. Mənə çağırdı, getdim yanına. Getdim yanına, dedim ki, bəs biz məktəbin aşağı siniflərinə, aşağı rütbədə olan siniflərinə, yəni birinci, ikinci, üçüncü siniflərinə reşotka lazımdır. Biz maraqlanmışıq və bizə 70 neçə manada, 75 və 76 min manada deyiblər. Siz bəs biz üçün neçə eləyərsiniz, həmişə bizim stolları siz düzəldirsiniz, verirlər. Mən də qayıtmadım ki, reşotkanın birini, kvadratını yox, birini 50 manada düzəldərəm. Amma sadə reşotkada. Dedim, mənə bəzəyəcət lazımdır, sadə lazımdır, amma bərk olsun. Mən indim qıraqlara qonikdən olacaq, orta atmaları da ki, amatırdan olacaq. Razılaşdım əlimatla, dedim də qoy mən müəllimələrlə danışım. Şagirdlərin valideynlərindən pul yığılsın, pul yığılsın. Sizə başlayarsınız. Yenə üstündə bir, harisa bir 3 gün, 4 gün keçmişdi, yenə mənə çağırdı. Getdim, həmin 7 sinifdir, 7 sinifdə 7 dənə müəllimə bunun yanındaydı. O, yəni ikinci sinifdə olan müəllimələr də var, birinci sinifdə olan müəllimə, amma birinci sinifin müəllimələri idi yanında. Girdim yerin otağına, müəllimələr dedi, müəllimələrə qayıt dedi ki, bəs üstə budur, bizim Rafiq üstə yığacaq reşotkaları, birini 50 manatdan. Müəllimələr də razılaşdılar, dedilər sərf eləyir. Mənə sual verdi ki, indi sizə nə lazımdır? Mən dedim ki, hər sinif ən azından 50 manat versin ki, yəni 350 manat. Mən material ala bilim, yəni bir dəfə getmək hara, biri var 5 dəfə getmək hara material da alınca, bir dəfə maşın sürümdür. Maşın da öz maşını, yəni taksi qazan belə, gətirmək üçün. Müəllimələr tapşırdı ki, bəxtbə, hərə biz 50 manatdan yığım verin. Kimisi dedi ki, yığmamışam, kimisi deyir, valideyn verməyib, kimisi də belə. Həmin günsü mənə 100 manat pul verdilər. 100 manat pul verdi, 100 manatdan da mən material ala bilmirəm etkir. Yenə göz vaxt getdi, 4 gün, 5 gün vaxt getdi. 4-5 gündən sonra yaxınlaşdım müəllimələrə. Aradasa mənə yenə onlar belə deyirdi, 100 manada yaxın pul verdilər, vəssalam. Yəni onlar uşaqlardan, uşaqların valideynlərindən alır? Valideynlərdən, bəli, pulların hamısı valideynlərdən yığılır. Onlardan yığılır sənə pul? Bəli, axırıncı sinifin, hətta 7-ci sinifin, 7-ci sinif, axırıncı sinifə qoyacaqdım reşotkalarda. Orada bir valideyn var. O valideyn bütün valideynlərdən pulu yığmışdı. O valideyn mənə pulu verdi. Müəllimə yox, valideyn pulu mənə verdi. Amma bunu təklif edən məktəb direktorudur. Bəli, bunu təklif edən məktəb direktorudur. Özü də sizə dedi ki, müəllimlərə deyəcəyik, valideynlərdən, uşaqlardan pul alınsın, verirsiniz. Bəli, bəli, bəli. Hadisə necə oldu? Hadisə nəsə? Hadisə belə oldu ki, bu, mən belə deyim də, 5 dənə reşotkanı hazırladım. Materiala pul çatmırdı, özündən də qoydu hətta. 5 dənə reşotka hazırladım, 5 dənə reşotkanı vurdum. Vurdum üstünə, qaldı bunun 9 dənəsi, 14 dənə reşotka idi. Qaldı 9 dənəsi. 9 dənədən də deməli, yenə materiala pul çatmır, pul vermirdilər. Ayın arası 24-ü idi, 22-si idi belə. Mənə pul dedi, o işi bir yerdə qurumda 600 manat pul oldu. Yediklərlə bir yerdə. 4 dənə də əlavə düzəltdim. 4 dənə də əlavə düzəltdim. Ayın 24-ü idi. 24-də qədər bu mənə təhqir edildi. Məktəbin direktoru. Bizim qapıya qeyb gəlirdi, mənə hədə qorxu gəlirdi. Çaskoviya şikayət eləmişdi mənim barəmdə ki, düzəltmir, düzəltmir. Çaskoviya da bizim qapıya gəlmişdi.
öz gözlərlə gördü ki, mən işləyirəm, fakt düzəldirəm. Ona demişdi ki, mənə material pulları gec verildi. Ona görə mən də gec başladım. Hətta anam da bir dəfə onun yanına gedib ki, siz bunu çox tələsdirirsiniz də. Tələsiklə iş olmur da. Qoyun rahat işini görsün, qutarsın. Buna baxmayaraq elə bu öz bildiyini eləyirdi. Bu, bilmirəm, bunu hardan gətirib ora qoyublar. Təzə gəlib özdə. Hardan gətirib qoyublar onu, mən başım çıxmır. Nəysə, nə başı uzağırdım, belə deyək də, ayın 24-ü səhər səhərləri idi, 23-ü nəhlə şeydən axşam mən krasqaladım, 4 dənəndə qutardım, dedim, qurusun, səhər vurum üstünə. 24-ü səhər səhərləri idi, ala başdan evə durdum yuxudan, yuxudan əlizimi yumamış, ödəyəm qapıdadır yenə. Direktor, bəli. Başlayıb yenə HQ salmağa orada, qonum, qonşu zat var, HQ salıb başına, yəni bir sözləm, səsküyünü atıb başına, beləcəli. Çıxdım ki, olan nədir? Dedi ki, mənə lazımdır, Rəşid qanı götür ki, mənə pulmur. Necə oldu? Deməli, həmin 24-ü sərsələndə bu cürlə təziblə mənə əsəbləşdirdi. Təqqirlərli sözlərlə mənə əsəbləşdirdi. Gəldim 6-cısını vurdum, qardaşım mənə kömək edirdi. 6-cısını vurdum, 7-cısını vuranda pilləkən ayağımdan sürüşdü. Düşdüm yerə. Məktəbdə? Məktəbin həyətində, bəli. Məktəbin həyətində. Düşdüm yerə və reşotka da gəldi əlimin üstünə, əlimizdən. Topuğumdan sümüyümü qırdı. Bu, mənə, o şimdi, direktor yaxınlaşmadı. Aralda dayandı, qardaşımı çağırdı. Aralda dayanıb qardaşımı çağırdı. Qardaşıma qayıt edirdi ki, götürün zibimizi aparın qapıdan. Götürün zibimizi aparın qapıya, skoroldan aparsın. Kişinin ağzından çıxmayan sözləri o qadın mənim qardaşıma dedi. Və skoru gəldi, skoryada mən, yəni qardaşımın yoldaşı zəng eləmişdi. Çağırdı, skoru gəldi, məni oradan götürdü. 24-dən tərəfdən balinsa dayan. Nə o tərəfdən bir adam gəlib maraqlanır, nə bir şey eləyir. Yəni, hətta skorunu da özü çağırdı. Bəli, skor heç Allahın bir suyunu da verir. Hətta oradakı xadimələrə də deyir ki, yaxınlaşmır, aralı durur. Bu dərəcədə, bu adam haradan gəlir, nətər gəlir? İndi hazırda həkim nə diaqnoz qoyub? Həkim diaqnoz qoyduğu göz qabağında da, yəni. Siz ayın neçəsindən baba belə vəziyyət? Ayın 24-dündən mən buradayım, baba belə vəziyyət. 24-dündən baba vəziyyət. İndən sonra da bir ay yarımda mən yatmalıyam. Mən də həmin o Reşatqa qoyduğum sinif, mənim rəhmətli bazım oğlunun sinifidir, bazım uşağı orada oxuyur. Bazım uşağı orada oxuyur. O sinifdə mən Reşatqanı qoyduğum yerdə bu baş verdi. Yəni bu adam yəni nə üzmə çeyirir, mən bilmirəm. Aydındır, sizin şikayətiniz məktəb direktorundan? Bəli, məktəb direktorundan. Onu bir də zəhmət olunca familiyasını qeyd eləyərdiniz məktəb direktorunu? Məktəb direktorunun familiyasını bilmək Həqiqət müəllimi. Həqiqət müəllimi? Bəli. Aydındır. Sumqayət şəhər 9 aylı orta məktəb. Həqiqət müəllimi. Həqiqət müəllimi. Abdullayev adı. Abdullayev Həqiqət müəllimi. Aydın oldu, aydın oldu. Çox sağ olun. Yəni bu barədə xahiş edirəm ki, yəni bu, yenə deyirəm, hara güvənir, nəyə güvənir? Siz bizim redaksiyaya, yəni bu şikayətiniz olması üçün müraciət etdiniz, biz də gəldik çəkiliş etdik. İndi son siz kimdən istəyirsiniz, yəni kimdən kömək istəyirsiniz ki, sizin bu məsələnizə baxılsın? Deyirəm, bir dənə bir çəkib gəlib. Yəni bizim kanal vasitəsilə kimlərə müraciət edərdiniz ki? Aidiyyatı qurumlardır ki, bu adamları, belə bir adamları nətər gətirib ora qoyurlar ki, bu adam birinin öz ərazisində usta işlədib, bir kağıtsız falansız hadisə baş verib, heç Allahın suyunu gətirib verməyib, qaldı ki, skorsun çağırmağa. Bir maraqlanma, bir şeylə, o, hara baxılır bu? Aha, aydındır, aydındır, çox sağ olun.